Salam, hər vaxtınız xeyir olsun. Hoş gördük hər birinizi. Bu gün sizlərə e, trubuçkada salat hazırlamağını göstərəcəm. Eee, trubuçkanın hazırlanmasını e, yəqin ki e, bilirsiniz. Bilirsiniz, yəni hələ yəni, burada biz istifadə edirik qat-qat xəmirdən. E, i̇stəsəniz e, hazır qat-qat xəmirdən də istifadə edə bilərsiniz və yaxud özünüz hazırlamaq istəsəniz, e, səhifəmdə paylaşdığım Onyo Salgat qat qat xəmir hazırlanması videosunu izləyib rahatlıqla hazırlaya bilərsiniz. Və bu hazırladığınız trubucuqların içərisinə istəsəniz krem hazırlayıb qoyub şirniyəcək şəkildə təqdim edərsiniz və yaxud mən bu gün göstərdiyim kimi salat düzəldərək trubucuqların içərinə qoyub o şəkildə süfrəyə verə bilərsiniz. Bunun üçün bizə lazımdır qat qat xəmir, trubucuq üçün gördüyünüz bu konuslar ə içərisinə qoymaq üçün isə, yəni salat hazırlayacağıq. Bunun üçün istədiyiniz istəsəniz çuğundordan istifadə edərək qırmızı rəngli salat hazırlaya bilərsiniz. Yəni hardaca şubaya oxşayan bir salat. Mən bu gün istifadə edəcəyim məhsulları sizə göstərim. Yəni bu bir nümunədir. İstəsəniz tərkibinə xoşladığınız başqa tərəvəzlərin də əlavə edə bilərsiniz. Mən istifadə edəcəyim kartof, yumurta, kök ee toyuq filesi, şüyüd. E, Şüyüdü həm içərinə doğrayacam, həm də bəzəməsi üçün istifadə edəcəm. E, təbii ki, mayonez, duz istiot da öz yerində. Yəni əgər istəsəniz, bunun içərinə e, təzə xiyar, e, turşu xiyar kimi də e, tərəvəzləri əlavə edə bilərsiniz. İlk öncə başlayırıq e, xəmiri hazırlamaqdan. E, mənim bu hazır xəmirim var, yəni özüm düzəltdiyim xəmirdir. Soyuducudan çıxardım. Burda çoxdur sadəcə olaraq mən onun bu gün yarısını istifadə edəcəyəm. Bir yerə bölürəm. Bir hissəsini kənara qoyacağam və bu hissəsini istifadə edəcəm. Əvvəlcə bunu oxlo vasitəsi ilə açıb sonra qaydasını sizə göstərəcəm. Yaydığımız xəmirdən təxminən 2 barmaq enində bu xətlər kəsəcəyik burada. Bu şəkildə. Kəsdiyimiz bu zolaqları indi e, tuboçka konsun üstünə doğuyacağıq. Bu şəkildə. onda qeyd etdim ki, bu qabqacaq satılan ə, mağazalardan ə, asanlıqla əldə edə bilərsiniz. Qiyməti də baha deyil. Ə, yəni ki, çox ə, əldə etməyinizi məsləhət görürəm. İstəyirsiniz istəyir də ki, bu şəkildə salatın hazırlanması üçün ə, yəni, çox gözəl görünsə. alın. Yəni şəhər içində qabqacaq mağazalarının çoxunda olur, ya da yolunuz Sədərəyə düşsə, əgər orada daha da asanlıqla tapa bilərsiniz. Bu qaydada axıra qədər doğoyacağıq hər birini. Sonra isə soba listinə qoyub bişirəcəyik və e, buna bişən müddətdə də e, salatın içliyini hazırlayacağıq. Mən toyuq ətinə hmm. əvvəlcədən doğramışam xırdaxırda. -xırda. İstəsəniz e, onu e, nazik-nazik didədə bilərsiniz. Yəni sizin zövqünüzdən asılıdır. Qarnanı da doğramaq yox, sürgəcdən keçirəcəm ki, daha narın daha incə olsun. Yəni ki, turbuçkanın içərisində həm üstə xəmir olacaq, içərisi də sürgəcdən keçmiş olsa, daha rahat yeyiləcək. Yəni adi salat qaydasında sürgəcdən keçirib, ondan sonra mayonezlə qarışdırıb, duzlu istiotunu vurub, turbuçqalarımız da o zamana qədər bişəcək və soyudub içərisinə yığacağıq. İndi başlayaq, trubçığın içinə qoyacağımız salatın ərzaqlarını sürgəcdən keçirməyə. Əvvəl fərq yoxdur, yəni kartofu, yumurtanı və kökü sürgəcdən keçirəcəyik. Toyuq ətimizdə dediyim kimi, ya belə xırda-xırda doğrayın, ya da ki balaca-balaca didin. qarzaqların hamısını gördünüz kimi qatdıq burada. Ə, sürgəcdən keçirdiklərimiz toyuq filəsi və şüyütdən də içinə doğradıq və qaldı duz, iyot və mayonez. Zövqünüzə görə duzu, iyotu və mayonezi əlavə edirsiniz. Yəni istəsəniz, ə, əgər smetanla xoşlayırsınızsa, smetanla da əvəz edə bilərsiniz və yaqıt qata bilərsiniz. Yəni o sizin zövqünüzdən asılıdır. Bunları yaxşı-yaxşı qarışdıracağıq. -yaxşı Salatımızın içliyi hazırdır. Gördüyünüz kimi, e, artıq e, turubçukaların içərisini salatla doldurup bəzeyib süfrəyə verə bilərik. İndi isə keçək e, salatın turubçukaların içərinə doldurulmasına. Qabdan çıxardığımız turubçukaları gördüyünüz kimi bu şəkildə içərləri boş şəkildə çıxır və e, hazırladığımız salatı onun içərinə balaca qaşıqla doldururuq. Mümkün qədər də basaq ki, aşağılar da çox boş qalmasın. Yəni əvvəl də qeyd etdiyim kimi istədiyiniz kremi hazırlayaraq bunu içərisinə krem qoyub şirniyyat da hazırlaya bilərsiniz. Yəni əsas oldu trubçkanızı hazırlayıb içərisə artıq öz zövqünüzdən asılıdır. Gördünüz kimi biz e, cəmi 2 yumurta, 3 kartof və 1 kökdən istifadə etdik və e, bu qədər salat alındı. Yəni demək istəyirəm ki Hətta böyük məclisə görə də bu qədər azaqdan istifadə edib e, turpçukaları hazırlaya bilərsiniz. Yəni deməyirəm ki, bərəkətli alınır və üzərini dəstətdənin şəkildə bəzəyə bilərsiniz. Yəni e, sadə şəkildə üzərinə e, şüyüd də bu şəkildə qoyaraq belə bir görüntü əldə edə bilərsiniz. E, onu da qeyd edeyim ki, e, yəni yeni süfrəsinə yaxşı olar ki, bunun içərisini çuğundurulu hazırlayasınız. Ət چوğundurlu içərisi qırmızı olarsa, üzərinə də yaşıl və göyərti ilə bəzəsəniz, ə, bu hər tərəf daha rəngarəng və süfrədə daha bəzəklə olacaq. Yəni sadəcə bir nümunə şəklində sizə göstərdim. Sınıyin, dadına baxın, yəni süfrələrdə gözəl görüntü əldə edə bilərsiniz. Ə, daha bir şeyi də qeyd edeyim ki, yəni ə, bu trubucqaları hazırlayıb içərinə hətta paştel də düzəldib ə, qoya bilərsiniz. Ə, bu torpaq üçün istifadə etdiyimiz bəzək dişbiri bəzək fişkilsləri ilə içərisinə e, pasteti də doldurup o şəkildə pasteti də süfrəyə verə bilərsiniz. Daha gözəl görünəcək süfrədə. E, buyurun, bu günlük bu qədər. Ümid edirəm xoşunuza gələcək. Hazırlasanız ürəyinizcə olacaq. Yeni reseptlərlə yenidən qarşınızda olacağam. Bu günlük bu qədər. Yeni görüşlərədək. Sağ olun.